Yani bu yeganə İslamdır ki, o dinin adından iqtisadiyyat var, maliyyə var. Bunun da başlıca səbəbləri ondan ibarətdir ki, istənilən maliyyə əməliyyatları və deyək ki, həyata keçirilməmişdən qabaq mütləq mənada onun İslam şəriətinə uyğunluğuyla bağlı rəvac verilməlidir, icazə verilməlidir. Yəni, bu bildiklərinizdir, burada Ələşənlər nəsihəti ki, bilirsiniz, yəni əslində İslam dininin, yəni fiqhi əsasları ki var, Qur'an-ı Kərimə dayanır, Peyğəmbərimiz s.ə.v sünnətinə dayanır, ondan sonra ictihaddır, qiyasdır, icmadır. Yəni, bu və digər yəni ki, alətlər ki, hansı istifadə olunur, bunlar hamısı ümumilikdə İslam maliyyə sisteminin əsasını təşkil edir. Əslində, dünyada da bununla bağlı standartlar var. Buna deyirlər EFI standartları, yəni İslam maliyyə təşkilatları üçün mühasibatı və audit standartları. 62 standart şəriət standartıdır, şəriət standartı, 47 standart da FAS deyirlər buna, maliyyə standartlarıdır. Yəni bu 62 standart, belə deyək ki, ümumilikdə İslam aləmində mövcud olan bütün məzhəblərin, alimlərinin birgə, belə deyək ki, toplantısı əsasında formalaşır. Yəni, il ərzində çıxan suallar yönəldilir həmin baş ofisə, Bəhreyndə yerləşir, İslam İnkişaf Bankının və digər bankların təsis etdiyi qurumdur və orada artıq, belə deyək ki, hər bir ölkədən olan nümayəndələrin səs verməsi ilə icma əsaslı qərarlar qəbul olunur. Orada da bildiyimiz, yəni Maliki məzhəbi, Həmbəlidir, Şafidir, Hənəfi məzhəbidir, hətta Cəfəri və İbadilik də, belə deyək ki, bu məsələlərdə fikir bildirə bilirlər.